Son illər ayaq ağrılarından əziyyət çəkənlərin sayı xeyli artıb. Evdə ayaqqabı geyinmək vərdişi sizi ayaq və bel ağrılarından, burxmalardan və digər xoşa gəlməz problemlərdən qoruyur. Araşdırmalara əsasən, döşəmələr sərt olduğu üçün ayaq üzərində təzyiq iltihaba səbəb olur. Nəticədə ayaq fasciti və ya Achilles vətəri kimi ciddi problemlər yaranır. Bu ağrılar dizlərə, omboları və arxaya yayıla bilər. Ayağı yalın gəzməkdə yaralanma, əşyaların üstünə yıxılma və ya ayaq barmaqlarının tıxanma riskini artırır. Lakin ayaqqabılar qorunmanı təmin edir.